Saat 5 idi. Evdə ailəvi yatmışdıq hamımız. Qapı döyüldü. Anam çıxdı, gördü maskallardı. Qapını üstə açmadı. Dedi kimsiz, kimsiz? Gördüm ki montirovkanı salıb qapını qırırlar. Qışqırdım ki aç aç. Qapı açıldı. Hamısı maskalı idi. Rozgvardiya, FSB. Qapı açıldı. Açılan kimi töküldülər. Evdə də 2 uşaq. Yoldaşım, anam, atam, qardaşım, mən. Bizi vurdular sırazı. Heç nə soruşmadılar, sırazı vurdular. Bizi çox döydülər evdə. Evi şumon elədilər. Evi nə bilim nə var idi tökdülər yerə. Deyir 2001-ci ildə ölüm işi olub. Deyirəm xəbərim yoxdur. Mən 94 təvəlliyəm, mənim 16 yaşım olubdu. Mən nə bilirəm də uşaq olmuşam. Heç məktəbə getməmişəm. Mən nə bilim ondan 2000 nəçidir o. Onun üstə başladılar, elə dedikcə məni çutaydı döydülər.